Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İKİ TV-nin efirində siyasi baxış verişini izləyirsiniz. 2022-ci ilin geridə qoyduğumuz birinci rübü postmonarxiya dövrünün reallıqlarının qəbulu kimi xarakterizə oluna bilər. Cari ilin geridə qoyduğumuz hissəsinin müzakirələrini aparacağıq. Qazanılan uğurlar, əldə edilən nailiyyətlər, Azərbaycanı gözləyən hədəflərdən danışacağıq. Təbii ki, studiyamızın qonağı ilə bərabər bugün müzakirəmizi Milli Məclisin deputatı Aydın Hüseynovla bərabər aparacağıq. Aydın müəllim, xoş gəlmisiniz. Xoş günlər olun, təşəkkür edirəm. Aydın müəllim, söhbətimizi belə başlamaq istəyirdim. Aprelin 12-sində ölkə başçısı Prezident İlham Əliyevin sədrliyi ilə 2022-ci ilin birinci rübünün yekunlarına həsr olunan müşavirə keçirildi. Və bu müşavirədə çox mühüm məqamlara toxunulurdu. Burada əsas məqamlardan biri də iqtisadi məsələlər idi. 2022-ci ilin ilk rübünün iqtisadi yüksəlişini ölkəmizdə necə qiymətləndirirdiniz? Siz də qeyd etdiyiniz kimi, Nazirlər Kabinetinin toplantısında ölkə prezidenti digər sahələrlə yanaşı ölkədəki iqtisadi artımımız, iqtisadi nailiyyətlərimiz bununla da bağlı öz fikirlərini səsləndirdi. Və biz doğrudan da görürük ki, biz həmi özümüz bunu müşahidə edirik, eyni zamanda statistikaya müraciət edərkən görürük ki, doğrudan da Azərbaycan iqtisadiyyatı 2022-ci ilin birinci rübündə ötən ilki illərlə müqayisədə xeyli dərəcədə artıbdır. Bütün sahələr üzrə. O təkcə bir rəqəmi demək kifayət edir ki, ölkənin ümumi daxili məhsulu, yəni hər birimizə də məlumdur ki, ümumi daxili məhsul hər bir ölkənin əsas makroiqtisadi göstəricisi olaraq o ölkədə gedən bütün iqtisadi prosesləri özündə əks etdirir. 6%-dən çox artması çox böyük nailiyyətdir. Digər tərəfdən, dövlət büdcəsinin gəlirlərinin proqnozdan əlavə 492 milyon manat deməli çox büdcəyə gəlirlərinin daxil olması, bu isə bir daha onu göstərir ki, doğrudan da ölkə iqtisadiyyatında davamlı, tarazlı inkişaf artıq özünü təsdiqləyibdir. Və digər tərəfdən valyuta ehtiyatlarımız bilirsiniz ki, artıb. Eyni zamanda bizim deməli xarici ticarət dövriyyəsində 5,1 milyard dollar müsbət saldodur. Qeyri-neft sektorumuz önəmli şəkildə artıbdır. Qeyri-neft sektorunun tərkibində də qeyri-neft sənayesi artıbdır. Xarici ticarət dövriyyəmiz 45%-ə qədər artıbdır. Və bütün bunların hamısı onu göstərir ki, artıq ölkədə aparılan islahatlar öz nəticəsini veribdir. Çünki hər birimizə məlumdur ki, pandemiya bütün dünya iqtisadiyyatına, qlobal iqtisadiyyata çox böyük təsir göstərdi. Pandemiyanın təsirləri bir çox ölkələrdə deyək ki, təsirləri böyük oldu. Ancaq Azərbaycanda ölkəmizdə təsirləri o qədər də böyük ola bilmədi və əslində 2021-ci ilin yekunlarına görə bir iqtisadiyyatımız 3,2% artdı. Mən bunları nə üçün deyirəm? Çünki əgər həmin dövrdə, yəni pandemiya dövründə qabaqlayıcı tədbirlər, islahatlar, ardıcı şəkildə bunlar həyata keçirilməsəydi, qanunvericilik bazasındakı müəyyən dəyişikliklərin aparılması, yeni qanunların qəbul olunması, yeni hüquqi normativ aktların qəbul olunması, islahatların, çox şaxəli istiqamətdə islahatların aparılması, kadr islahatları, digər islahatlar, bu islahatların aparılması, yeni proqramların qəbul olunması, xarici şokların vaxtında qarşısının alınması və onun proqnozlaşdırılması, ölkənin valyutasının möhkəmləndirilməsi üçün aparılan fiskal siyasət, eyni zamanda monetar siyasət, bütün bunların hər biri çox düşünülmüş şəkildə həyata keçirildi və biz artıq bunların nəticəsi olaraq bayaq sadaladığımız nailiyyətləri əldə etmiş olduq. Aydın mənim, iqtisadiyyatı güclü olan ölkə özü güclü bir ölkə hesab olunur və biz artıq post-münaqişə dövründə Azərbaycanın yeni reallıqlarını görürük, şahid oluruq, bunu bütün dünya artıq qəbul edir və bu reallıqların da nəticəsidir ki, biz işğaldan azad etdiyimiz torpaqlarda hazırda çox sürətlə bərpa və quruculuq işlərinə başlamışıq. Ölkə başçısı ilə bu müşavirədə də qeyd elədi orada görülən işlərdən. İstəyirdik ki, bugünə qədər görülmüş işlər, bərpa və quruculuq işləri və bundan sonra qarşıya qoyulan hədəflər haqqında biraz məlumat verəsiniz. Məmnuniyyətlə. 30 il ərzində torpaqlarımızın işğal altında olması, əlbəttə və sonradan bu işğala son qoyulması hər birimizin bir fərəhidir, qürurudur. Azərbaycan ordusunun Ali Başkomandanın rəhbərliyi ilə rəşadətli ordumuzun
zəfər qələbəsi etməsi bu təkcə bir deyək ki əlbəttə birinci növbədə qələbədir. İkinci növbədə bu bizim bir fəxrimizdir. Bu bizim tariximizin ən şanlı bir səhvəsidir. Torpaqlarımız işğaldan azad olduqdan dərhal sonra ölkə prezidentinin birbaşa tapşırığı ilə proqramlar tərtib olundu. Deməli, bərpa işlərinin görülməsi ilə bağlı proqram tərtib olundu və orada yeni strukturlar yaradıldı və eyni zamanda yeni iqtisadi zonalar formalaşdırıldı. Həm deməli, Qarabağ iqtisadi zonası, Şərqi Zəngəzur iqtisadi zonası, zonaların formalaşdırılması, yeni proqramların tərtib olunması, orada müvafiq dövlət strukturlarının yaradılması və bunun ardınca isə çox sürətli bir şəkildə, belə bir ifadə var, əməli iqtisadi fəaliyyətə başlamaq, zəfər yolunun çəkilməsi, yolların çəkilməsi, aeroport, Füzuli aeroportunun inşa olunması, zəfər yolunun çəkilməsi və 2021-ci ilin dövlət büdcəsində 2,2 milyard manat vəsaitin ayrılması və sonradan isə yenə 2022-ci ilin dövlət büdcəsində 2,2 milyard vəsaitin ayrılması. Yəni, görülən işlər var, proqramlar var, bunlar addım-addım həyata keçirilir. Və burada ən böyük məqsəd nədən ibarətdir və bizim hədəfimiz nədən ibarətdir? Burada bir məqsəd var, bir amal var. O məqsəd odur ki, soydaşlarımız öz ata-baba torpaqlarına qayıtsın, orada fəaliyyət göstərsin. Və soydaşlarımızın oradan dərin olan və 30 il həsrətində olan o insanların öz ata-baba yurtlarına qayıtması üçün birinci növbədən nə lazım idi? Təhlükəsizliyin təmin olunması, yəni ərazilərin minalardan təmizlənməsi, infrastrukturların bərpa olunması, elektrik enerjisi ilə təmin olunması və bütün bunların hər biri ardıcı şəkildə indi həyata keçirilir. Və eyni zamanda orada inşa olunacaq kəndlər çox müasir kəndlərdir, çox müasir qəsəbələr olacaq. Dedik ki, əsas məqsəd soydaşlarımızın ora köçməsidir. Getməsidir. Bunun üçün isə deməli, yolun, infrastrukturların, orada gələcəkdə fəaliyyət göstərmələri üçün daimi işçilərinin olması və bütövlükdə bu məsələlərə çox kompleks şəkildə yanaşılır. Və digər tərəfdən, Qarabağ iqtisadi zonası da, Şərqi Zəngəzur iqtisadi zonası da iqtisadi baxımından çox böyük potensiala malikdir. Böyük iqtisadi potensial var orada. Kənd təsərrüfatı üçün, sənaye üçün, turizm üçün, iqtisadiyyatın bu əsas istiqamətlərini özündə əhatə edən sahələr üçün çox böyük perspektivlər var orada. Və bu potensialdan düzgün istifadə olunması üçün yeni yanaşmalar, yeni proqramlar və orada konkret işlərin həyata keçirilməsi üçün əməli fəaliyyətə başlandı. Dövlət büdcəsindən ayrılan vəsaitin deməli, əksər hissələri və burada yeni layihələrin həyata keçib və fəaliyyətə başlanması üçün istiqamətləndi. Və bilirik ki, deməli, orada əkinçilik üçün. İndi bütövlükdə dünyada taxıl qıtlığı mövcuddur. Hər birimizə məlumdur. Və bu taxıl qıtlığını və Azərbaycan da buğdanı ithal edir. Ona görə də bizim daxili bazarın və tələbatın təmin olunması üçün orada əkinçilik, taxıl və digər deməli, kənd təsərrüfatı məhsullarının becərilməsi üçün. Digər tərəfdən sənaye, çox orada böyük sənaye bizim potensialımız var. Orada deməli, qiymətli metallardan tutun, digər filizlərə qədər, deyək ki, tikinti materiallarına qədər və turizm. Turizm üçün həm çox böyük səfalı təbiəti var, mənzərələri var, digər tərəfdən orada böyük tarixi abidələrimiz var və müalicəvi sular var. Və bu da turizm üçün çox bir əhəmiyyətlidir. Bu istiqamətdə orada çox böyük işlər görülür və görülən işlərin ən nəhəngi Şuşaya çəkilən zəfər yoludur, orada açılan aeroportdur, Füzuli aeroportudur və indi həm Zəngilanda, həm Laçın və Kəlbəcərdə də bu hava limanları açılacaq. Və eyni zamanda elektrik enerjisi ilə bağlı su elektrik stansiyaları və digər külək və deməli, günəş enerjisi ilə də bağlı orada layihələr həyata keçiriləcək. Çünki o biz ağıllı kəndlər, qəsəbələr deyirik. Və
Bak orada bu yaşıl iqtisadiyyat, həm də orada o yaşıl iqtisadiyyat üçün və ən başlıcası isə digər bununla yanaşı sözün əsl mənasında regionun və dünyanın iqtisadiyyatına öz tövbəsini verəcək, müsbət tövbəsini verəcək Zəngəzur dəhlizi. Zəngəzur dəhlizinin açılması və onun deməli fəaliyyətə başlaması ilə əlaqədar ölkə prezidentinin qətiyyətli mövqeyi və mən hesab edirəm ki, bu Zəngəzur dəhlizinin açılması bütövlükdə bu region üçün öz tövbəsini vermiş olacaq. O birisi tərəfdən ölkə prezidentinin Brüssel görüşləri. O bizim çox böyük diplomatik qələbəmizdir, siyasi qələbəmizdir və bu diplomatik və siyasi qələbənin arxasında siyasi iradə və eyni zamanda müstəqil siyasət, müstəqil iqtisadiyyat və bunlar deməli bizim ölkə prezidentinin həyata keçirdiyi siyasətin əsasında dayandı ki, biz bu gün bu diplomatik qələbələri də əldə edə bilir ki, Ermənistan Azərbaycanın təklif etdiyi 5 şərtin 5-ini də qəbul edir. Aydın, mən də belə bir sual vermək istəyirdim. Ölkə başçısının elə müşavirədə də qeyd elədiyi ifadədir və biz bunu il yarımlıq bir dönəmdə də görmüşük. Azərbaycan istər belə bu bərpa quruculuq işləri olsun, hər bir işi öz maddi imkanları hesabına edir. Heç bir dövlətdən biz borc almadan, pul istəmədən, heç bir qonorar istəmədən öz işimizi özümüz görürük. Hətta mina təmizləmə işlərinə qədər belə özümüz işlərimizi görürük. Ancaq buna baxmayaraq, yenə də Ermənistanın digər tərəfdən dilənçi vəziyyətdə yenidən qərb ölkələrindən maddiyyat güddüyünü də yenidən şahid oluruq. Necə qiymətləndirirsiniz? Ümumiyyətlə, beynəlxalq səviyyədə dünya ölkələrinin Azərbaycana qarşı ikili siyasətlərini, ikili standartları? Biz bu ikili standartlar bizim üçün yeni deyil. Azərbaycan cəmiyyəti üçün, Azərbaycan dövləti üçün yeni deyil. Biz 30 ildə o ikili standartların daimi görmüşük, şahid olmuşuq. Adicə bir misal deyək ki, ölkə prezidenti də bu deməli misalı çəkdi. Xankəndində qaz 15 gündür kəsilir. 15 gündür kəsilir. Və illərlə Azərbaycanın Naxçıvan kimi böyük bir regionunda 10 illərlə qaz yox, blokada şəklində, elektrik enerjisi yox, qaz yox, digər deyək ki, zəruri deyək ki, ərzaq tələbatı olsun, digər deməli, bax, istehlak malları olsun, enerji təminatı olsun, mavi yanacaq təminatı olsun. Bu 15 gün yox, 15 ildən çox çəkir. Bununla bağlı heç bir dünya ölkələri, heç bir deyək ki, beynəlxalq təşkilat öz sözünü demir, öz münasibətini bildirmir, heç bunu sözlə də ifadə eləmir. Ancaq 15 gün qazın kəsilməsi bütün deməli dünyanı ayağa qaldırır və ancaq yenə Azərbaycan öz humanist addımını atır. Ümumiyyətlə Azərbaycan dünyada humanist addımlarına da bunu dəstəkləyən bir ölkə kimi tanınır. İndi deyək ki, bu pandemiya dövründə biz nə qədər ölkələrə kömək elədik? İndi bu hələ Ukraynada və Rusiyada müharibə gedir və burada da Azərbaycan öz humanist addımlarını həmişə atır. Yəni Azərbaycan həmişə humanist baxımından elə müharibənin özündə Vətən müharibəsi biz apara-apara nə qədər biz orada böyük hərbi proseslərə beynəlxalq hüquq çərçivəsi və humanizm prinsipindən yanaşırdı. Yəni orada hərbi əməliyyatlar yalnız deməli hərbə aid olunurdu. Mülki əhaliyə Azərbaycan ordusu toxunmurdu, dəymirdi, əslində onu qoruyurdu. Ancaq biz nəyə gördük? Gəncəyə atılan tərtərə özdə ən deməli dağıdıcı silahlarla raket uzaq mənzilli raketlərlə vurulması. Biz bunun şahidi olduq Ermənistan tərəfdən və buna münasibət bildirən olmadı. O birisi tərəfdən bax deyək ki, Azərbaycan öz ərazisində, Fərrux yüksəkliyində öz ərazisidir, suveren ərazisidir. Öz ərazisində əslində Ermənistan müqavilənin şərtlərini pozur və o ərazidə qanunsuz olaraq silahlı quldur dəstəsi saxlayır. Və bu silahlı quldur dəstələrinin, Ermənistana məxsus silahlı birləşmələrin 2020-ci ilin noyabr ayının 10-u artıq 11-indən başlayıb getməli idi. Və bu prosesə nəzarət edən Rus sülh məramları var. Onların gözünün qarşısında bu proseslər baş verir yenə Azərbaycana qarşı ikili mövqələr, ikili standart. Yəni biz bunları zaman-zaman görmüşük. Ancaq bu gördüyümüz zaman-zaman gördüyümüz biz ikili standartların axır belə deyək ki,
biz bu sonsuz gidebilmez idi. Azerbaycan öz gücüne, öz ordusunun gücüne, öz iktisadiyatına sökenerek, öz iktisadi potansiyeline ve gücüne sökenerek bütün bunların her birine son koydu. Ve ona göre de Azerbaycan dünyada müstakil siyaset hayata geçirir. O hiçbir devletten maddi, maliye bakımından asılı değil, iktisadi bakımından asılı değil. Eğer Azerbaycan her hansı bir devletten, her hansı bir deyək ki, kənar mərkəzlərdən iqtisadi baxımdan asılı olardısa, onlar bizə istənilən təzyiqləri göstərə bilərdilər. Eyni zamanda Azərbaycanın siyasi müstəqilliyi var. Azərbaycan siyasi baxımdan çox müstəqil və özünə inamlı bir siyasət həyata keçirir siyasi baxımdan. Və bunun nəticəsidir ki, Azərbaycan Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçildi. Azərbaycan qoşulmama hərəkatına bugün sədirlik edir. Azərbaycan bir çox beynəlxalq təşkilatlarda öz sözünü deyir. Bax, indi regionda gedən proseslərdə siz fikir verirsinizmi? Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət olunur. Artıq sözün əsl mənasında regionda Azərbaycanın iştirakı olmadan, icazəsi olmadan hər hansı bir layihəni həyata keçirmək mümkün deyil. Və Azərbaycan artıq söz sahibidir. Bu söz sahibi olmaq nəyin hesabınadır? Əlbəttə birinci növbədə, ən birinci növbədə siyasi və iqtisadi nüfuzumuz, qüdrətimiz, gücümüz, potensialımız və heç bir mərkəzdən, kənardan asılı olmadan müstəqil siyasət həyata keçirməkdir. Hadi mən son olaraq belə bir sual vermək istəyirəm. Biz sizə qeyd elədiniz bayaq. Azərbaycan hər zaman humanist adımlarından diqqət çəkən bir ölkədir. Baxmayaraq ki, böyük bir müharibədən çıxdıq. Müharibə hər zaman bizim gedişatda da bizim lehimizə irəliləyirdi. Ancaq bütün bunlara baxmayaraq biz yenə də Ermənistana dəfələrlə sülh təklifini yəni irəli sürmüşük. Hətta 5 şərtimizi, prinsipimizi artıq Ermənistan qəbul edir. Necə düşünürsünüz? Artıq Ermənistan başnaziri Nikol Paşinyanın da son çıxışlarına nəzər salsaq, deyə bilərik ki, sanki Ermənistan artıq reallıqları qəbul eləyir. Bu sülhün, deyə bilərik ki, bu sülhü artıq yaxınlaşdırır? Əlbəttə yaxın. Əslində Ermənistan tərəfindən bu sülh nə qədər tez olsa Ermənistana daha sərfəlidir. Bu sülh prosesinin sürətli olması Ermənistanın çıxış yoludur. Yəni Azərbaycanı biz dedik, Azərbaycanın hərbi büdcəsi Ermənistanın dövlət büdcəsindən daha çoxdur. Bizim iqtisadi imkanlarımız daha böyükdür. 53 milyard dollardan çox bizim valyuta rezervlərimiz var. Və zaman zaman Azərbaycan iqtisadiyyatına dividend gətirəcək çox böyük mega layihələrimiz var. TANAP layihəsi, TAP layihəsi, Bakı Tiblisi, Qars dəmir yoludur, indi Zəngəzur koridoru açılacaq, Zəngəzur koridorudur, azad iqtisadi zonalarımız var. Yəni, bugün Azərbaycanın neft müqavilələrimizin, indən sonra bir 50 neft müqavilələrimiz olacaq və böyük neft ehtiyatlarımız var, resurslarımız var, qeyri neft sektorumuz bayaq biz qeyd etdik. Artıq 60%-dan çox artırdı. Yəni Azərbaycanın bu kimi böyük iqtisadi potensial var. Ermənistansa heç bir iqtisadi potensial yox. Sözün əsl mənasında. Müharibəyə qədər, vətən müharibəsinə qədər Ermənistan Qarabağı talayırdı, dağıdırdı, aparıb orada deyək ki, bir onlardan ötəri bir mənbə idi. İndi biz deyirdik, Qarabağda taxıl bizim böyük taxıl zəmləri üçün böyük sahələr var. Bəli. Ermənistan hər ildə 150 min tondan çox taxıl aparırdı. İndi əlindən çıxıb. Ermənistan xarici diasporadan iyanə, bayaq sizə deyirdiniz. Ona bunu əl açırdı. Nə üçün? Qarabağ adı ilə. Qarabağ kartı əlindən çıxıb. Heç bir deməli elə bir böyük iqtisadi onun potensialı yoxdur. Onun yeganə və yeganə yolu Azərbaycanın təhlif etdiyi layihələrdə iştirak etmək. Necə ki 30 il özünü o dalana salmışdı, bu dalandan çıxmaq və altılıq platforması çərçivəsində fəaliyyət göstərmək. Ən birinci isə, ən birinci Azərbaycanla və Türkiyə ilə kommunikasiyaları açmaq. Bu Ermənistan nə qədər gecikirsə, bu Ermənistan iqtisadiyyatını daha da acınacaqlı vəziyyətə gətirir. Daha da erməni əhalisini o səfalətin ən yüksək qatına aparıb çıxardır. Ona görə də mən hesab edirəm ki, həm geosiyasi proseslər
Azərbaycanın nüfuzu, eyni zamanda reallıq onu Ermənistana dikte edir ki, Ermənistan bu sülh müqaviləsinə tezliklə qoşulsun və deməli imza atsın. Və biz burada bir faktoru da mütləq qeyd etməliyik. Bütün bunların hər birində Azərbaycan ordusunun gücü və bu gücün həmişə olacağını ermənilər bilir. Bizim yəni iqtisadi güc dedikdə iqtisadi gücümüzün bir təzahür forması olan ordumuz, ordumuzun gücü. Ermənistan dövləti birinci növbədə Azərbaycan ordusunun gücünü elə-belə yox, elə-belə görmədi. Lazımınca gördü. Və Azərbaycan ordusunun nəyə qadir olduğunu artıq onun özü yox, bütün dünya hərbi ekspertləri Azərbaycan ordusunun hansı döyüş qabiliyyətinə malik olduğunu və dedi. Əlbəttə Şuşa döyüşləri, hər döyüşlər bütün qara torpaqlarımızın azadlığı uğrunda gedən bizim döyüşlərimiz müasir hərb tarixinin bir səlnaməsidir. Deməli bu ordumuz fikir verdinizmi? Ölkə prezidenti gələcək prioritetləri müəyyənləşdirərkən öz fikrində bir daha dedi. Dedi bizim ordumuz daha da güclənməlidir. Ordunun maddi texniki bazası və orduya ayrılan vəsait daha da artmalıdır. Bu təsadüfi deyil. Çünki bizim ordumuz nə qədər güclüdürsə, bizim ordumuz nə qədər qüdrətlidirsə, biz o qədər də söz sahibiyik. Və mən hesab edirəm ki, ancaq burada Azərbaycan dövlətinin məqsədi hər hansı ordunu möhkəmlətməklə hər hansı bir işğalçılıq siyasəti deyil. Biz öz dövlətimizi, öz ərazimizi qoruruq, öz suverenliyimizi qoruruq və Azərbaycanın suverenliyinin qarantı biz gördük ki, Azərbaycan ordusudur. Adnan, çox sağ olun. Çox təşəkkür edirəm. Minnətdara maraqlı müzakirə. Sağ olun, Nurur xanım. Siz də sağ olun və fikirləriniz, suallarınız çox aktual idi. Təşəkkür edirəm mən də sizə. Sağ olun. Belə hörmətli tamaşaçılar, bir buraxılışımızın daha sonuna gəldik. Bugün biz ölkə başçısı İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2022-ci ilin birinci rübünün yekunlarına həsr olunan müşavirədən danışdıq və təbii ki, müşavirədə diqqət çəkən əsas məsələlərə toxunduq. Studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Aydın Hüseynov idi. Mən sizə sizin növbəti verilişlərə də sağollaşıram. Sağ olun, salamat qalın.